Meyxanacı Samirə Yusuf qızı da evini satışa çıxarır. Meyxanacı maddi cəhətdən sıxıntı yaşadığını deyib. Pandemiya səbəbindən məclislərdə iştirak edə bilməyən söz ustası pulsuzluqdan şikayətlənib. Pandemiyadır. Gəlir yerim yoxdur. Nə iş var, nə də pul. Hazırda yaşadığım evi satıram. Ev Bakının Əhmədli qəsəbəsində yerləşir. 5 sotun içərisində tikilmiş tam hazır evdir. Meyxanaca külli miqdarda borcu olduğu üçün bu addımı atdığını bildirib. Qeyd edək ki, son günlər pandemiya səbəbiylə gəlir yerləri olmayan bir çox məşhur evini satışa çıxarıb. Müğənni Xuraman Şuşalı Qaraçuxurdakı evini, xalq artisti Brilliant Dadaşova bağ evini və maşınını, idmançı Kamil Zeynallı evini satışa çıxarıb.